بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Möhtərəm müsəlmanlar, bu gün danışacağımız mövzu Valentin günü haqqında olacaq. Və ya sevgililər günü, və ya sevgi günü, və ya sevgi bayramı adlandırılan Valentin günü haqqında olacaq. Hansı ki, yer üzərində, bu gün yer üzərində keçirilən ən çirkin bayramlardan biridir. Ən fahiş bayramlardan biridir. O bayramda ən çirkin əməllər edilir. Allah subhanahu wa ta'alənin qadağanları çeynənilir, haramlar işlənilir, əmirlər yerinə yetirilmir, əksinə qadağanlar, haramlar yerinə yetirilir. Zina, içki və digər çirkin əməllər bu gündə bütün dünyanı sarır deyək, əhatə eləyir. Ancaq Allahın rəhm elədiyi insanlardan, qövmlərdən başqa. Bu bayram təəssüflər olsun ki, bizim millətə də gəlib, çatıb. Yayılıb hər yerə, bunların içində bizim də millətimiz, bizim də insanlarımız var. Onlar da bu bayramı bir bayram kimi təsəvvür edirlər və bunu qeyd edirlər. Və bu bayrama etimad göstərirlər, bu bayramda müəyyən işlər görürlər. Allaha sığınırıq. Və deməli, insan, bir müsəlman bir iş etməmişdən qabaq düşünməlidir, möhtərəm müsəlmanlar. Düşünməlidir, görək, mən bu işi edirəm. Bu nədir, niyə edirəm? Nə üçün bu işi mən edirəm? Bunun əsli nədir? Dinimizdə bunun məkanı nədir? Biz axı müsəlmanıq. Bunu etmək olarmı? Olmaz mı? Niyə olmaz? Bu sualları insan özünə verməlidir, bir işi etməmişdən qabaq. Və bu da sevgi bayramı adlandırılan bu gün. Düşünməliyik görək, bu nədir ki, belə biz bunu qeyd edirik? Nə gündür belə sevgi günü, məhəbbət günü, Valentin günü? Nə demək bu Valentin, niyə adı Valentindir və s. Deməli, qardaşlar, möhtərəm müsəlmanlar, müsəlman bacı və qardaşlar, bu bayramın əsli hətta xristianlıqdan da öncəyə gedib çıxır. Qədim Romalılara gedib çıxır. Biraz araşdıranda görürsən ki, hətta qədim Romada xristianlıqdan, xaçpərəstlikdən də öncə buna bənzər bayram qeyd edirdilər. Hər il bu müəyyən bir tarix gəldikdə bu bayramları qeyd edir. O gündə içki içirlər, zina edirlər, fahiş işlər görürlər. Valentin gününün artıq, yəni, hər il qeyd edilməsi isə 3-cü əsrdə, miladi 3-cü əsrdə başlayıb. Biraz araşdıranda aydın olur ki, o zaman Roma imperatoru öz ordusuna evlənməyi qadağan eləyir. Öz ordusunda olan əskərlərə evlənməyi qadağan eləyir. Və o zaman bir belə bir düşüncə var idi ki, yəni subaylar, evlənməyənlər, evlənənlərdən daha güclü, daha qüvvətli əskərlər olurlar. Və Roma imperatoru da həmən zaman evlənməyi əskərlərinə qadağan eləyir. Bunun da səbəblərindən həm o düşüncələr ki, subay evlilərdən daha güclü olur, daha güclü bir əskər olur, həm də evli bir əskərin döyüşə çıxdığı zaman ailəsi ilə olan bağlılığına görə müəyyən bir fikirlərinin arxada qalması, ailəsi ilə, uşağı ilə haqqında narahat olması onu döyüşdə, yəni döyüşdə onun qüvvətini, gücünü azaldırdı, fikri yayınırdı, belə deyək. Ona görə
Roma imperatoru evlənməyə qadağan eləyir bunlara, əskərlərinə. Ki, yəni ordusu nizami olsun, özünün istədiyi kimi güclü və s. Bu zaman da orada yaşayan bir qissis, xristiyan bir kahin var idi. Adı da Valentin idi. Bu Valentin həmən o əskərlərə evlənməyi altdan-altdan icazəli görür və onları evləndirir. Yəni, imperatorun əmrinə qarşı çıxır, gizlin başlayır əskərləri evləndirməyə və bu iş bir müddət davam edir, sonra üstü açılır. Artıq üstü açılandan sonra imperator qəzəblənir və həmən o qissisi edam elətdirir. Və bu tarixdə baxdıqda görürük ki, hansı tarixdir? 14 fevral 270-ci il miladi. 14 fevralda imperator həmən o qissis Valentini edam elətdirir. Bu da xristiyan olur həmən o qissis. Yəni, onların din adamı olur. Bundan sonra gənclər və yəni oğlanlar, qızlar həmən bu şeyə bir ad qoyurlar, bir don geyindirirlər. Deyirlər ki, həmən o qissis Valentin öz ruhunu bunların sevgiləri uğrunda fəda eləyib. Öz ruhunu bunların sevgisini qorumaq üçün və s. fəda eləyib və ondan sonra onu müqəddəsləşdirirlər və həmən bu günü 14 fevralda başlayırlar bir-birlərinə güllər verməyə, bir-birlərinə sevgi məktubları yazmağa və s. bu cür işlər görməyə. Hətta iş gəlir daha çirkin səviyyəyə də gəlib çatır. Necə ki, bugünümüzdə biz bunu qərb ölkələrində açıq aydın görürük. Həmən bu 14 fevral günü, Valentin günü, yer üzərində ən çox fahiş işlər görülən gün kimi qeyd statistikaya keçir həmişə. Ki, yəni, bu günü həmən bu qərb ölkələrində və s. ən çox təcavüzlər, zina və s. fahiş işlərin ən çox işləndiyi gün olaraq qeydə keçir hər il. Və bu ildən ilə də daha da çirkinləşməyə doğru gedir. Yəni, möhtərəm müsəlmanlar, bu, bunların tarixidir. Bu bayramın ortaya çıxma tarixidir. Və qeyd etmək lazımdır ki, burada onu da, bu onlarda bir dini bayram kimi idi artıq. Onlar bunu öz ruhaniyyətlərinə bağlamışdılar. Dedilər, o öz ruhunu, bizim sevgimizi qorumaq üçün fəda verib və s. Bunu artıq müqəddəsləşdirdilər. Bu bayramı da bir müqəddəs gün kimi qeyd etməyə başladılar. Həmən bu gündə olan fahiş işləri müqəddəs adlandırdılar. Yəni, indi baxın, görün, möhtərəm salmalar. Bu bayramın əsli hardan gəlir, kimdən gəlir? Və necə bir çirkin bir tarixi var? Təəssüflər olsun ki, bu gündə bizim müsəlmanların arasına da bu bayram addım-addım irəliləməkdədir. Addım-addım. Birbaşa öz çirkinliklərini açıb göstərmirlər və yaxud da ki, o çirkin sifəti ilə gəlmir sənə. Çünki elə olsa, bütün bu fahiş işlər və s. birbaşa ortalığa qoysa, insanlar bundan qaçarlar. Gözəl adlar qoyaraq, sevgi günü, sevgililər günü, məhəbbət və s. bir-birinə hədiyə alma və s. və s. bu cür artıq irəliləyirlər ildən ilə, gündən günə şərdə irəliləyirlər bu işdə. Təəssüflər olsun ki, bizim ölkəmizdə də, bizim insanlarımızın arasında da bu çox sürətdə yayılmaqdadır. Ona görə hər bir müsəlmana vacibdir ki, öz övladlarını, öncə özlərini bu şərdən, fitnədən çəkindirsinlər. Sonra da öz övladlarını bu şərrə, bu fitnəyə düşməkdən qorusunlar. Bizim müsəlmanların iki bayramı var. Qurban və Ramazan bayramı. Bu digər qövmlərin bayramları bizə aid deyil.
Onlar xristianların, yəhudilərin və s. butpərəstlərin bayramlarıdır. Biz onları qeyd etməli deyilik. Biz onlara yaxınlaşmalı deyilik. Necə ki, Ənəs ibn Məlik radiyallahu anhu rəvayət edir ki, Qadimə Rasulullah sallallahu aleyhi və səlləm əl-Mədinətə və ləhum yəvməni yəl'əbunə fihimə. Allah Rasulü sallallahu aleyhi və səlləm Mədnəyə gəldikdə, onların iki günü var idi, o günlərdə oynayırdılar. Yəni, Allah Rasulü sallallahu aleyhi və səlləm Məkkədən Mədnəyə hicrət etdikdə gəlir, görür ki, onların iki günü var, bu günlərdə oynayırlar. Fəqal deyir ki, Mə hədənil yəvmən. Bu nə iki gündür belə? Yəni, bu günlərin nədir? Onları soruşur. Qalu, kunna nəl'abu fihimə fil cahiliyyə. Onlar deyirlər ki, biz bu iki gündə cahiliyyə vaxtı oynayırdıq, əylənirdik. Yəni, bayram edirdik. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm, İnnallaha qad əbdələkum bihimə xayran minhümə. Artıq Allah Əzizə və Cəllə sizə bu iki günün əvəzinə onlardan daha xeyirlilərini verdi. Daha xeyirliləri ilə əvəzlədi. Yəvməl ədhə və yəvməl fitr. Qurban bayramı və Ramazan bayramı. Hədis Səhih İsnaddan Əbu Davud və Əhməddə, Allah onlara rəhm etsin, keçməkdədir. Möhtərəm müsəlmanlar, biz də görürük ki, bu hədisdən Peyğəmbər sallallahu aleyhi ve səlləm artıq Mədnəyə gəldikdə onların bayram etdikləri müəyyən günlərdə bayram edib əylənliklərini görür, soruşur bunun nə olduğunu və onlar bunun bayram olduğunu bildirirlər və Allah Rasulü sallallahu aleyhi ve səlləm Allahın onlar üçün daha xeyirliləri ilə əvəzlədiyini bildirir. Bax, bu bayramlar biz özümüz kəşf etməmişik, özümüz təyin etməmişik. Bu, Allah Azizə və Cəllə tərəfindən bizlərə buyurulan bayramlardır. Hansı ki, biz də bu günlərdə bayram edirik. Onlar da hansılardır? Qurban bayramı və Ramazan bayramı. Bunlar Allah Azizə və Cəllənin bizə buyurduğu bayramlardır. Bunlardan başqa bizim bayramlarımız yoxdur. Həmçinin Allah Rasulü sallallahu aleyhi və səlləm Əbu Bəkir radiyallahu anhuya deyir ki, Yə Əbə Bəkir, İnnə li kulli qovmin id, və hədə iduna. Ey Əbu Bəkir, hər bir qovmün bir bayramı var. Bu da bizim bayramdır. Yəni, bu bayram günlərindən birində idi. Əbu Bəkir radiyallahu anhu gəlir, görür ki, Allah Rasulü sallallahu aleyhi və səlləmin evində Ayşə anamız başqa qızlarla əylənirlər, oynurlar. Əbu Bəkir radiyallahu anhu da Ayşə anamızın atası olur, bilirsiniz. Deyir ki, bu nədir? Peyğəmbərin evində, yəni bu cür şey eləyirsiniz, əylənirsiniz və s. Onda Allah Rasulü sallallahu aleyhi və səlləm bunu deyir. Yə Əbu Bəkir, İnnə li kulli qavmin idə və hədə iduna. Ey Əbu Bəkir, hər bir qovmun bayramı var, bu da bizim bayramdır. Bu da bizim bayramdır. Biz də öz bayramımızda Allah Subhanahu wa Taala'nın icazə verdiyi bizə etməklərini icazə verdiyi şeylərlə biz də əylənirik, biz də bayram edirik, biz də sevinirik. Bu da iki bayramdır. Qurban və Ramazan bayramları. Bundan başqa bayramları artıq biz qeyd etmirik. Hansı ki onlar başqa dinlərin bayramlarıdır, başqa mədəniyyətlərin bayramlarıdır. Biz onları qeyd etmirik. Niyə? Çünki Allah Rasulü sallallahu aleyhi ve səlləm yenə Əbu Davud və Əhməd Allah onlara rəhm etsin. Rəvayət etdikləri hədisdə buyurur ki, Mən təşəbbəhə bi qovmin fəhüvə minhum. Kim özünü bir qovmə bənzədərsə, o da onlardandır. Allah Rasulü sallallahu aleyhi ve səlləm bizə başqa qovmlərə bənzəməkdən çəkindirib. Başqa qövmlərə özümüzü bənzətməkdən bizi çəkindirib Allah Rasulü sallallahu aleyhi ve səlləm. Çünki kim bir qövmə özünü bənzədərsə, artıq onunla onların arasında bir bağlılıq yaranır, bir sevgi yaranır. Artıq insan onu özünə bənzədir və özünü onlara bənzədir. Və Allah Rasulü sallallahu aleyhi ve səlləm görür, nə deyir?
Kim özünü bir qövmə bənzədərsə, o da onlardandır. Və başqa rəvayətlərdə gəlir, Allah Rasulü s.ə.v. yahudilərə və nəsranilərə müxalif olmağa bizə buyurur. Əməllərimizdə, namazlarımızda, orucumuzda və s. hər bir şeydə. Bizim üzərimizə vacib olan onlara müxalif olmaqdır, onların etdiklərini etmək deyil. Allah Subhanahu wa Taala artıq bizi İslamla izzətləndirib. Bizi müsəlmanlardan edərək, bizə İslamın nemətləndirərək bizi izzətləndirib. Biz özümüzü başqa qövmlərə bənzədərək, Allah Subhanahu wa Taala'nın əmrlərindən çıxaraq, qadağanlarını edərək, haramlarını çeynəyərək özümüzü zəlil etməli deyilik. Görün, uca Allah Subhanahu wa Taala Quran-ı Kərimdə nə buyurur? Əl-Bəqara surəsi 120-ci ayə. Sən onların dininə tabi olmayınca, nə yəhudilər, nə də xaçpərəstlər səndən razı qalmayacaqlar. De, yalnız Allahın haqq yolu doğru yoldur. Əgər sənə gələn elmdən sonra onların istəklərinə uysan, səni Allahdan nə bir qoruyan, nə də bir xilas edən olar. Əl-Bəqara surəsi 120-ci ayə. Allah Azza və Cəllə burada bizi onlardan çəkinməyə əmr eləyir. Bizi onlara özümüzü, onlara bənzətməməyə bizə əmr eləyir. Yəni, onlar da bizdən razı qalan deyillər. Ta ki, biz onların dininə tabi olmayınca. Onu da bilmək lazımdır ki, möhtərəm müsəlmanlar, İslamda sevgi var. Heç kim sevgini qadağan eləməyib. Allah Subhanahu taala əksinə, ən gözəl sevgi, ən halal sevgi İslamdadır. Hörmət, valideynə hörmət, ataya hörmət, onlara qayğı göstərmək, övladlara, həyat yoldaşına, dosta və s. Bunların hamısının qədrini, qiymətini bilmək, onlara qarşı sevgi, qayğı göstərmək ən kamil şəkildə İslamda var. Kim ki, əgər deyirsə ki, mən bunu etməklə öz valideynimə öz sevgimi göstərirəm, öz həyat yoldaşıma sevgini göstərirəm, öz dost və s. Biz deyirik ki, ey mənim gözəl qardaşım, bacım, bizim dinimizdə bunun ən kamil forması var, bizim dinimizdə bunun ən kamil şəkli var. Halal Allah spontana icazə verdiyi bir şəkildə. Haramlarla, qadağalanla, fahiş işlərlə, yox. Ana-atanın hörmətini saxlamaq, onlara sevgi göstərmək bütün il boyu vacibdir. İldə bir gün yox. Həyat yoldaşının qayğısına qalmaq, ona sevgi göstərmək ildə bir gün yox, bütün il boyu bizim üzərimizə vacibdir. Həmçinin övladlarımıza, dostlarımıza, müəllimlərimizə, böyüklərimizə, kiçiklərimizə, hamısına. Bütün il boyu biz bu şeydə davamlı olmalıyıq. İldə bir gün yox. Ona görə, möhtərəm müsəlmanlar, yəni, əgər kimsə deyərsə ki, mən bununla sevgi göstərirəm öz sevdiklərimə, biz deyirik ki, möhtərəm müsəlman, ey hörmətli müsəlman, səni bunu etmək üçün kafirlərə özünü bənzətməyə ehtiyac yoxdur. Bu cür çirkin tarixə və günümüzdə də çirkin səbəblərə və yəni çirkin nəticələrə səbəb olan bu bayramları qeyd etməyə sənə ehtiyacın yoxdur. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "Və qada rabbuka əllə təbudu illə iyyəh və bil valideyn ihsana." Allah sənə, Rəbbin sənə yalnız ona ibadət etməyi əmr etmişdir. Və valideynlərinə gözəl davranmağı əmr etmişdir. Yəni bu sən valideynlərlə gözəl davranmaq istəyirsən, Allah Subhanahu taala bunu bizə onsuz da əmr edib. Bu Allahın əmridir, biz bunu ibadət olaraq yerinə yetiririk, Allahın əmrinə uyduğumuz üçün. Həmçinin ailəmizlə gözəl keçinməyi Allah Subhanahu taala bizə əmr eləyib. Qonşumuzla, qohumumuzla, hamısıyla. Yəni bizdə bunun ən kamili var. Əgər sən istəyirsənsə bunu etmək, əlhamdülillah, İslama riayət elə kifayətdir sənin üçün. İslamda hər şeyin ən kamil forması var. Və sən həmçinin öz namusuvu, öz irzivi qorumuş olursan, öz dinivi qorumuş olursan,
gələcək nəsillərin fəsada getməyindən qorunmuş olursan, bu şeylər ildən ilə artır, ildən ilə bu fəsad artır. Ona görə hər bir müsəlman düşünməlidir, Allah Rasulü s.ə.v-in bizi o qövmlərə bənzəməkdən çəkindirməyini düşünməlidir ki, yəni biz onlara bənzəməli deyilik və bu cür fahiş işlərdən uzaq durmalıyıq. Həmçinin özümüz uzaq durmalıyıq. Həmçinin övladlarımızı da uzaq qoymalıyıq bu şey. Qoymalı deyilik ki, bu cür şeylərə baş qoşsunlar, bu cür şənliklərə qatılsınlar, bu cür tədbirlərə qatılsınlar. Hansı ki, bunların nəticəsində nə qədər fəsadlar çıxır, nə qədər çirkin işlər ortaya çıxır. Çox açıb ağartmırıq. Bunu hər kəs bilir. Allah həmd olsun, bu dəqiqə bu xəbərlər hər yerlərə yayılır. Hamımız bunları bilirik, bunların nəticələrini, çirkin nəticələrini. Ona görə hər bir müsəlman öz dəyərini bilməli, öz dininin qədrini bilməli, Allah subhanahu wa ta'ala ona verdiyi bu neymətin qədrini bilməli, özünü izzətli tutmalıdır. Çünki müsəlman izzətlidir. Özünü yahudilərə, xristiyanlara, budpərəstlərə bənzədərək zəlil etməli deyil. Və Allah subhanahu wa ta'ala bizləri eşidib faydalanlardan etsin. Allah subhanahu wa ta'ala bizləri və zürriyyətimizi bu fəsadlardan, bu çirkin işlərdən qorusun. Subhanakə Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu iləyk.